Salam Fidan, teşekkürler davetimi de kabul edin ve bugün Park Regana'da bu videonu çekirik. Bize biraz özünü təqdim edebilirsin mi? Salam, herkese de salam. Ben Fidan Ərizadə. 16 yaşım var, artık 4 ildir Polşadayım. Ve burada evliyim, işleyirəm, oxuyuram, hələ də oxuyuram. Bu kadar. Əlavə nə salam? Bize biraz Polşaya necə gəldi, necə oldu, niyə Polşa və təhsil, bütün bunlar haqqında biraz məlumat verə bilərsən mi? Ah, okey. Əvvəla niyə Polşa? Mən uşaqlıqdan Avropaya çıxmaq istəyirdim və məqsədim buydu. Bəzi səbəblərə görə alınmamışdı bakalavrda və yaxud da başqa sahələrdə. Ona görə də masterda mütləq gəlməli olduğuma qərar verdim. Pandemiya vaxtıydı, 2020-nin ən kritik pandemik vaxtıydı. Mən də ümidimi biraz üzmüşdüm ki, artıq məndə alınmayacaq, gedə bilməyəcəm. Çünki yollar bağlıdır, bir çox problemlər var. Amma sonra Instagramda ya da dostlarımda, kurslarda gördüm ki, insanlar dayanmır. Hamısı başvurur, gedənləri də gördüm. Və bu məni biraz canlandırdı ki, yox. Demək ki, dayanmaq lazım deyil, davam eləmək lazımdır. Başladım başvurmağa, başladım prosesi başlatmağa, qərar verdim ki, gəlim. Başladım başvurmağa, prosesi başlatmağa, o zaman nişanlıydım və nişanlım bura gəlmək istəmirdi, amma mən gəlmək istəyirdim. O da dedi ki, sən gedib oxuyarsan, ondan sonrasına baxarıq. Son başvuru gününə kimi bu belə davam edirdi. Son başvuru günündə sənədləri görəndən sonra fikri dəyişdi və başvurmaq istədi o da. Və biz prosesi onun üçün də başlatdıq. İkimiz də başvurduq universitetə. Bir həftə sonra qəbul aldıq və artıq viza prosesinə başladıq. Təəssüf ki, mənim nişanım vizadan kəsildi. Bir başqa rəfiqəm var idi, hansı ki onun da ailəsi tək gəlməyini istəmirdi. Mən gələcəm deyə razılaşmışdı və mən artıq ortada qaldım. Çünki rəfiqəmin ailəsi mənə görə razılaşmışdı. Mən də gəlməyi çox istəyirdim, amma bir tərəfdə də orada qalan nişanım var idi. Bu qərarı belə oturub müzakirə edəndən sonra qərar verdik ki, mən gəlim və nişanım da yenidən viza üçün hazırlaşıb, yenidən gələcək bura, cəhd eləyəcək gəlmək üçün. Tam pandemiyanın ortasında tək gəliş üçün 1000 manat biletə pul vermişdik. Çox bahaydı və uçuşlar demək olar ki, yox idi. Heç kimi tanımırdıq Polşada ümumiyyətlə. Dilini bilmirdik, insanlarla kommunikasiyamız yox idi. Suallarımızın heç bir cavabı yox idi. Ev qiymətləri haqqında heç bir məlumatımız yox idi. Ümumiyyətlə, sıfır bu mövzuda. Dəli cəsarəti dedikləri şey elədik və biz iki qız 24 kilo bagajımıza Nuhun gəmisi kimi hər şeydən bir ədəd qoyaraq durduq gəldik. Varşavaya gəldim ilk, gəldiyi bir yerdə. Çox ucuz balaca bir hostel tutmuşduq, hansı ki yəni, bizi qarşılayan da yox idi. İnsana, məsələn, düşünürdüm ki, yəni, biz normal yerə gedəcəyik və bizi qarşılayacaqlar, bizi evə aparacaqlar, bizlə maraqlanacaqlar. Amma bu reallıq belə deyil. Çünki hostel anlayışı bizim ağlımızda yox idi Bakıda olan, ən azından mənim. Və biz gedəndə hostelə qapının yanına lok qoymuşdular ki, onun içindən açarı götürün və evə gedin. Getdik hostelə, qaz yox, yemək eləmək üçün yeməyimiz yoxdur. İnternetimiz yoxdur, işləmir. Wi-Fi passwordu yazıblar orada, amma işləmir. Evə xəbər verə bilmirik, market yerlərini bilmirik. Danışacaq da heç kəs yoxdur. Hosteldə iki otaq var, digəri də boş idi. Nəysə, biz qərar verdik ki, çıxaq küçəyə, bəlkə market taparıq. Getdik, Polşada olanlar yəni ki, biri çox məşhur, Japka ilə qarşılaşdıq. Və nə qədər kilometr yeridik, başqa mağaza görmədik, məcbur Japkaya girdik. Həyatda ilk depresiyamı orada yaşamışam. Çünki hər şeydən bir nümunə var. Japkada olanlar bilir. O sadəcə hər addım başı olduğuna görə insanlar gəlib rahatlıqla orada alışveriş eləyə bilsin deyədir. Amma mənim anlayışımda Azərbaycanda hər binanın altında bravo olduğuna görə mən orada biraz şok yaşadım. Çünki mən bundan sonra həyatımın bütün dönəmlərində bir növ yağ, bir növ makaron mu alacam deyə sorğulamağa başladım. Çox pis bir his idi. Nəysə, oradan nömrə də aldıq, interneti də var idi içində, evdəkiləri yazmaq üçün. Bir-iki lazımlı şey aldıq yemək üçün, çünki qaz peçimiz yox idi. Yeməklərin hamısını zibilə atdıq, çünki yiyə bilmədik. Evdəkiləri xəbər verdik çatdığımızla bağlı.
tutduğumuz hostel çox balacaydı və demək olar ki, çamadanlar çöldə qalırdı biz içəri girəndə o dərəcə. Çünki gününə 17 zlot vermişdi olan. Və ən pis bu qədər dolmuşam. Nişanım gələ bilməyib, bu qədər xərcim çıxıb, hava çox soyuq idi. Mən oktyabr ayını Azərbaycanda daha fərqli təsəvvür edirdim, amma bura gəldi heç bir paltarım ona uyğun deyil idi. Və pandemiya olduğuna görə də mollar da bağlı idi. İstəsəm belə paltar ala bilmirdim özümə. Bunların hamısı mənim üstümdə doldu və Japka'da ərzaqlar alandan sonra kassada klok gözləyirdim. Onu mənə vermədilər. Dedilər ki, bizdə klok olmur. Və bu bütün yığılanların səbəbi olaraq çıxdım Japkan qabağında oturdum, ağladım. Ki mən burada nə işim var ümumiyyətlə? Adizə sən klok vermədilər. Mənim burada nə işim var? Bu nədir mən gəlmişəm? Çox soyuq, qaranlıq və pandemiyada Azərbaycanda insanlar icazə ilə uçağa çıxırdılar və yaxud da bəzilər gizli şəkildə çıxırdılar, amma ümumiyyətlə insan yox idi. Yəni çöldə nadirən insan görürdük. İnsan yox, çox soyuq, qaranlıq, market yox, bizi qarşılayan yox, dilini bilmirik və mən artıq özümü itirdim. Dedim ki, yox, mən belə qala bilmərəm. Gecə gəldik hostelə, az çox qarnımızı doyurduq, amma aldıqlarımız da dediyim kimi atmışdıq zibilə. İlk qərar verdim ki, mən beynimdə, mən yox, qala bilmərəm burada, mən qayıdacam. Artıq ilk təsiratım belə olmuşdu. Rəfiqəmə də bunu demək istəmirdim, çünki pis olmasın, onu tək qoymaq istəmirəm. Amma bunu necə idarə eləyəcəm? Gecə səhərə kimi beynimdə onu düşündüm. Gecə başladıq evlərə baxmağa Qdanskda. Çünki universitetimiz Qdanskdaydı və biz Qdanskə getməliydik. Gecə internetdə araşdırdıq ki, Qdanskda gedəndə harada qalaq. Çünki ev tutmamışıq, heç bir məlumatımız yoxdur. Bir nəfər qız tapdıq Facebookda, özünə ev yoldaşı axtarır. Amma bir nəfər. Biz ona xahiş elədik ki, bu iki nəfər ola bilərmi? Türk bir qızıydı, canın. Hal-hazırda əlaqəmiz var. Və biz onunla danışanda, mesajlaşanda bildirdik ki, iki nəfəri və bizə evin qiymətini dedi. Biz o an yenə bir şok yaşadıq. Çünki mən Azərbaycanda da kirayədə qalmışam. Bizim Azərbaycanda 3-4 nəfərin yığılışıb bütöv evə verdiyi məbləği bir otağın yarısı üçün bizdən istədilər. Yəni o dövr üçün 2020-ci il üçün bizə evin qiymətini 1200 lot, yəni 600 manat demişlər, amma otağın qiyməti. Biz o an şok yaşadıq rəfiqəmlə və bunu necə idarə edəyərik? Biz düşündük ki, bəlkə bu çox bahadır. Sonra internetdə başqa elanlara baxdıq ki, qiymətlər aşağı-yuxarı belədir. Bu bizim üçün yəni gətirdiyimiz məbləğ çox qısıtlı idi və biz onu sadəcə evə qalmaq üçün verə bilməzdik, amma başqa yolda tapa bilmirik. Gecə artıq fikrim dəqiqləşdi ki, yox, mən getmək istəyirəm. Qayıdırsan artıq. Bəli, və mən rəfiqəmə dedim ki, bu hosteli bugünlükdə book elə ki, mən Varşavanı gəzim, okay. Mən qayıdıb gedəcəm, heç olmasa gəzmiş olum buranı və elədi. Səhər getdik, Varşavanı gəzdik, nə qədər fotosessiya elədik və mən gətirdiyim pulun bəlkə də yarısını hədiyələrə xərclədim ki, mən qayıdıram və mən qayıdıram, evdəkilər hədiyə alım, biraz bilet pulu saxlayım özümdə, alınmasa da evdəkilərdən xahiş eləyərəm, biletin pulunu göndərələr, qayıdaram. Planım bu cür idi. Varşavada qaldıq, səhər gün və artıq qayıtmaq istəyirəm deyə özümü çox rahatlamış hesab edirəm, üstümdən yük götürülüb və dedik ki, Varşavada çox pis bir yerdə qalmışıq, Qdansa çox gözəl bir yer tutaq. Üç otaqlı, iki nəfər üçün üç otaqlı bir Airbnb tutduq, hansı ki tam Old Town'da, dənizin, çayın qırağında. Çox gözəl idi, yemək bişirdi orada, qəşəng maskalar elədik, gözəl vaxt keçirdik. Eynən. Pul dərdimiz də yoxdur, çünki qayıdacaq beynimdə və bir gün də orada qaldıq. Ondan sonra getdik başqa bir hostelə, tam onun yanındaydı və bunların hamısını 40 kilo yükləri daşıyaraq eləyirik. Çox belimizdə sumkalar, əlimizdə sumkalar, qatarla gəlirik başqa şəhərə, oradan başqa yerə, oradan başqa yerə, dayanmadan köç formasındayıq. Və nə isə sualımız olanda insan tapmırıq sual verməyə. Məcbur Google Maps-dən və yaxud da internetdən araşdırıb tapmaq məcburiyyətindəyik. Necə olunur bu? Hostel tapdıq, hansı ki
o zaman hostellər də bağlı idi. Bizə icazə vermirdilər hosteldə qalmağa. Amma hostellə razılaşdıq. Getdik dedik ki, tam ortağının mərkəzində pəncərəsini açanda çaya baxırıq. Normalda günü 750 zlot olan hostel idi ki, biz onun ayını 750-yə tutduq adam üçün. Çünki heç kim yox idi hosteldə. Və təsəvvür elə ki, kuyanın açarını bizə verdi ki, sizdən başqa heç kim yoxdur kuyanı istəyəndə. Baha olduğu üçün onda heç kim olmadı. İstifadə yox, ümumiyyətlə hostellər bağlı idi. Biz sadəcə xahiş elədiyiniz halda bizə səsinizi çıxartmayın. Amma yaşayın dedilər. Universitetə getdik nəhayət ki, universitet dedi ki, siz biraz gözləməlisiniz sizin tələbə kartınız gələnə kimi və yaxud da proses başlanana kimi. Üstəgəl mən Elvin üçün də, nişanım üçün də prosesi başladıram ki, yəni o viza alıb gələ bilmədi, amma ödənişi qalsın ki, bunlar üçün mənə biraz vaxt lazım idi, haradasa bir amma həftə. Amma Elvinə viza niyə vermədilər, onun səbəbini demədilər? Elvinə viza verməmələrinin səbəbini əslində, getmə səbəbi bəlli deyil deyə göstərmişdilər. Okay. O, normal proseslərdə həmişə elə göstərilir. Yəni, nə isə xoşlarına gəlməyəndə və yaxud da başqa bir problem çıxardılanda. Şübhəli gəlir onlara. Eynən, yəni hələ də bilmirik səbəbi nə idi. Çünki bildiyimə görə, səhv xatırlamamışsa, 4-cü dəfəsində aldı vizasını. Yəni, çox uzun çəkdi. Universitet mənə bu qədər müddət verdi ki, gözləməlisən. Məcbur gözləməliydim. Amma mən yenə də qayıtmaq fikrindəyəm. Amma başqa variantım yoxdur və gözləməliyəm. Bu gözlədiyim ərəfədə Facebookda tanıdığım bir qız var idi. Hansı ki, tək tanıdığım insan idi Polşada yaşayan. Və o mənim Facebookda şəkillər paylaşdığıma görə gəldiyimi gördü və mənə yazdı ki, görüşək. Və mən də rəfiqəmə dedim ki, gəl görüşək, yəni insanlara tanış olaq, bəlkə xoş vaxt keçirərik, çünki biz ikimiz ancaq neçə gündür bir-birimizə baxırıq, görüşdük və o bizi başqa azərbaycanlılarla tanış elədi, haradasa maksimum 10 nəfər olardılar, hal-hazırda hamısına əlaqəmiz var, çox gözəl insanlardır. Biz bizi apardılar başqa dostların evlərinə və orada bir-birimizi tanımağa başladıq. Və mən orada belə ikinci dəfə Polşa ilə tanış olmuşum, belə deyim. Bütün fikirlərimi dəyişdiyi an. Çünki insanlar özlərini təqdim eləyəndə adım, soyadım və hansı şirkətdə, hansı vəzifədə işləyirəm və yaxud da burada nə inirəm. Mən şirkətlərin adlarını eşidəndə bir növ şok keçirdim. Çox böyük şirkətlər, Amazon, State Street, Cognizant, çox. O an fikrim tamamilə dəyişdi. Bu, yəni aşağı-yuxarı mənə eyni yaşda olan gənclər idi. Və onların bu sahələrdə bu qədər uğurlu olduğunu görəndə, eşidəndə düşündüm ki, yox, yəni mən onlar edirsə, niyə də yox, mən niyə yox? Və mənə təklif də elədilər ki, sizi iş yerlərinə refer eləyək, CV-lərinizi düzədən atın, evə qayıtdıq, rəfiqəmlə bir-birimizə baxdıq və dedik ki, yox, yəni biz mütləq bunu eləməliyik. Bir amma, şans verən yəni. Eynən, eynən, mütləq və niyə də yox. Hətta yadımda da o cümləni bir-birimizə demişdik. Mən Amazonun adını eşitəndə ilk dəfə çox belə wow olmuşdum. Mən rəfiqəmə dedim ki, görəsən biz də Amazonda işləyə bilərik bir gün. Və inansan ilk işlədiyim şirkət Amazon oldu yəni. Həmişə elə olur olsun. Həqiqətən bu cür içdən istənilən şeylərə çox inanıram. Məncə də. Çünki belə bir fikrim yox idi o gecəyə kimi. Ondan sonra artıq CV-lərimizi düzəltməyə başladıq. Təbii ki, geri dönüşlər çox olmurdu, biraz gözləmək lazım idi. Təxmini bir ay çəkdi iş tapmağım, rahat tapdım. Çünki dayanmadan başvururdum, dayanmadan həm də bir tərəfdən çox belə motivasiyalı hiss edirdim özümü. Çünki o gəncləri görəndən sonra çox belə... Bir qaza gəlmişdim. Qazım artmışdım, mən də mütləq eləməliyəm, yəni belə bir şey yoxdur. Amma bu dövr ərzində dayanmadan başqa layihələr tapırdıq internetdən. Hətta rəfiqəm bir gün səhər oyandım, hosteldə yan-yana yatırdıq və mənə dedi ki, filan çox gözəl bir iş tapmışam, buna mütləq başvuraq. İş Almaniyadadır, 5000 avro pulu verirlər, gedirsən bir sezon orada qalırsan, yeməyin içməyin də orada verirlər və sonra qayıdıb gəlirsən. Və məbləği eşitdim, yemək içməyi eşitdim, soruşmadım iş nədir, okey başvuraq. Sonra işin nə aldığını öyrənirəm. İnək sağmağı imişik. Və bizim artıq o qədər vecimizə deyil ki bu. Yəni, biz hər variantda iş istəyirik. Pul qazanmaq istəyirik. Və ona görə də artıq başqa variantımız yoxdur. Bunu tapmalıyıq.
ailəsindən maddi dəstək almaq istəməyən, buna onlara yük eləmək istəməyən iki gənc qız var. Hansı ki, ona məcburdur, özünü məcbur hiss edir. Ona görə də yəni, bizim üçün o an işin fərqi yox idi. Hətta biz dil bilmədiyimizə görə hosteldə və yaxud da açıq olan marketlər gedib soruşurduq ki, iş varmı? Təbii ki, yox. Çünki paylaq dilini bilmirik. Yəni, ingilis dili olaraq lazım deyil. Həm də pandemiyanın ortasıdır. Yəni, işçiyə ehtiyac yoxdur. Çox az işçi ilə işləyirlər. Bir neçə dəfə belə yerlərdən reject almışıq. İş yerlərindən də bir neçə dəfə reject almışdıq. Bu arada mənim Polşaya niyə gəlmə səbəbini soruşmuşdum. Bayaq unutdum cavab verməyə. Mən ümumiyyətlə Avropaya çıxmaq istəyirdim. Mənim üçün ölkə o an ayırmırdım. Amma mənə əsas səbəblərdən biri oydu ki, mən oxumaqdan əlavə həm də işləməliyəm. Çünki mənim maddi gəlirim başqa tərəfdən olmamalı idi. Yəni ailəmdən və yaxud da yəni, bu mənim üçün seçə biləcəyim bir variant deyil idi. Ona görə də yəni, araşdıranda Macaristan, Polşa, Estonya bu kimi ölkələr mənə daha cazib gəldi. Çünki işləmək daha rahatdır. İş hüququn var və iş tapmaq daha rahat olur. Çünki şirkətlər çoxdur. O səbəbdən Polşadan ilk qəbulum gəldiyinə görə başvurduğum universitetə düşünmədim. Ona görə bura gəldim. Və nəhayət dekabr ayı idi və mən Amazon'a interviyə girdim. İlk interviyum idi. 2 saat çəkdi. 2 saat dayanmadan danışdım. Həyatımda əslində həyəcanlı olduğumu hiss eləməmişdim. Həyəcanlı deyiləm demişdim. Amma sonra səsimə qulaq asanda çox həyəcanlı olduğumu başa düşdüm. Dəhşət kəkələyirdim. O səs titrəməsi də olur həyəcanlı olanda. Çox çox pis həyəcanlı olmuşam. Və ilk təklifimi aldım işdən. İnanılmaz bir hiss idi. Yəni, dünənə kimi qayıtmağı düşünən bir qız, necə eləyəcəm deyə düşünən biri, artıq iş təklifi almışam. Məbləği görürəm, şokdayam. Çünki Azərbaycanda bu məbləği mənə verəcək bir yer yoxdur. İş standartlarını görürəm, təmin eləyəcəyi şeyləri görürəm iş yerinə, ofisə getmək variantını görürəm. Bu mənə dəhşət belə xoşbəxt eləyir. Nişanımla, mamamla bölüşürəm. Onlar da şokdadır. Mən bu qədər tez bir nəticə gözləmirdilər. Çünki onlar üçün Avropa çox nəhəng və orada itib batılacaq bir yer kimi gəlirdi. Açığını desəm, mən də çox bu qədər özümə güvənim yox idi. Amma həqiqətən də yəni, çox çalışın, çox cəhd edəndən sonra demək ki, olurmuş. Amma mənim elə bir başlanan müddətim çox uzun çəkildi. Çünki Christmas vaxtı idi və o zamanlar işçi götürmürdülər. Biraz ora, biraz maaş gününə deyənə kimi mən maaşı biraz gec alırdım. Və o dönəm artıq hədiyələrə full xərcləmişəm. Ki o hədiyələr mən 2 il sonra Bakıya ilk dəfə gedəndə aparıb vermişəm. 2 il mən özümlə hər yerə daşımışam o hədiyələri. Artıq demək olar ki, yaşam xərclərimi qarşılamışam və bulum tükənir. Və o zaman dostlarımızla görüşəndə mən dəhşət çox sevirəm yemək bişirməyi. Mən tanıyanlar da bilir. Sərfəsi də var bu arada. Var. Dəhşət çox sevirəm və dostlarımla görüşəndə həmişə onlar üçün şirniyyat ya da yemək ya da nəsə fərqli şeylər eləyirdim. Və artıq bu bir biznes ideyaya çevrilmişdi. Hansı ki, subay oğlanlar olurdu ki, yemək bişirmək istəmirdilər və yaxud da kimsə ad günü olurdu. Və yaxud da başqa bir restoran var idi, hansı ki, orada işləyən Azərbaycanlı təklif eləmişdi ki, mən dayanmadan artıq prosesə keçdim, şirniyyatlarımı, yeməklərimi bişirib satmağa başladım. Çünki bir yerdən pul gəlir, əldə eləməliyəm və əgər bu skillin varsa və insanların da ehtiyacı varsa, win-win. Və başladım artıq bunları eləməyə ki, bu mənə həqiqətən uzun bir müddət kömək oldu. Ev yoldaşlarım da buna çox xoşbəxt idilər. Çünki onlar da yemək problemləri yox idi. Mən də sevdiyim işi görürdüm və hər şey əla. Artıq Amazonda işə başlayan sonra təbii ki, bunu davam elətdirə bilmədim. Çünki vaxtım olmadı. Və üstündən 5-6 ay keçəndən sonra 4-cü dəfəsində nişanım da vizasını ala bildi. Və nəhayət ki, o da gəldi yanıma. Ondan sonra başladıq artıq burada yavaş-yavaş yerləşməyə Polşada ki ona kimi
yenə də deyirəm, mənim ümumiyyətlə, yəni ilk gələndə təəssüratım çox pis idi. Poş haqqında heç bir istəyim yox idi. Pis vaxta gəlmişsən həm. Çox havanın yani. Saatların çəkilmə vaxtı, havanın indi də məsələn oktyabrdır. Bu gün saatlar çəkiləcək. Bu gün saatlar çəkiləcək. Ona görə yəqin onun da təsiri çox olub. Hər şeyin təsiri var idi, yəni planlarım alt üst olmuşdu. Onsuz gəlməmişdən əvvəl planlarım alt üst olmuşdu və gələndən sonra da qarşılaşdığım mənzərə və xatırlayıram ki onda bir gün o zamanlar Polşada təzə qərar çıxmışdı abort olunmasın deyə və aborta qarşı aksiyalar var idi. Yəni küçədə heç insan görmürəm. Bir an 100 nəfər görürəm, qışqırıb gəzirlər. Nə qışqırırlar başa düşmürəm ümumiyyətlə. Soruşmağa qorxuram. Amma yəni sonradan öyrəndim ki, aborta qarşı aksiyalar var idi. Qazana da bilmədilər onu. O ayrı bir məsələ. Mən sizə yaxşı bir dən xaricdə yaşadığım bu illər sənə nə öyrətdi? Artıq 4 ildir də buradasan. O qədər şey öyrətdim. Yəni mən ümumiyyətlə düşünürəm ki, Avropaya gələn insanların çoxunda bu proseslər olur. Bəlkə səndə də olmuş olar. Məsələn, ilk gəlirsən, ilk gələndə başın o qədər qarışır ki, haradasan, neynirsən, fərqində olmursan. Sənəd dayanmadan bizim evin bir polkası full şəkildə sənəddir. Yəni, eyni bizdə. Dəhşətli dərəcədə çox. Mən bəzən düşünürəm ki, mən kağız üstündə yaşayan bir insanam. Yəni, elə təsəvvür edirəm. Bura bir dənə videoda çəkmişdim, hətta bir pasportla gəlmişdim. İndi bu qalınlıqda sənədlərim var. Yəni, dayanmadan sənədlə məşğul olursan, ev axtarmaq, yeni insanlar tanıyırsan. Biraz anadan olmaq kimi gəlir mənə. Biraz doğulursan, amma hardasa bir 20-22-23 neçə yaşında gəlmişsən, o yaşında doğulursan və o anda həyata atılırsan. Düzdür. Yəni biraz culture shock yaşayırsan, yəni ətrafda o bu burada belədir. Başlayırsan beynində müqayisə eləməyə dayanmadan, sonra bunu paylaşmağa. Da belə qaça-qaçlı bir həyatın olur. Biraz da buradakı gənclərin həyat tempinə uyğunlaşmaq üçün, səyahət eləmək üçün can atırsan, iş tapmaq üçün can atırsan, belə qaça-qaça bir müddət olur, hardasa bir il kimi. Ondan sonra tam artıq istədiklərini biraz eləyəndən sonra, qaça-qaçın biraz dayanandan sonra, ki heç vaxt dayanmayacaq, amma biraz dayanandan sonra deyir, sənə bir düşüncə gəlir ki, mən burada nə işim var? Eyni. Ya da mən ümumiyyətlə burada xoşbəxtəmmi? Ki, o sorğulama anı gəlir. Eynən, bu qədər əziyyət çəkdim, bu qədər sənəd topladım, iş tapdım, hər şeyi zülümlə elədim. Amma yəni, dəydimi görəsən, çox beynimdə bu suallar yaranır və mənim beynimdə şəxsən Azərbaycana getmək barəsində soru yaranmayıb. Amma bu başqa bir ölkə ola bilər ya da başqa bir ümumiyyətlə düşüncə ola bilər. O dövr keçdi. Artıq o dövr keçəndən sonra dərk edirsən ki, buranın sakitliyi, artıq necə deyim, küçədə gördüyün sıra mədəniyyəti olsun, yol hərəkət qaydaları olsun. Təbii ki, istisnalar var, hər yerdə var, bu başqa. Amma müqayisələrin çox böyüyür və sənin necə huzurlu yaşadığını dərk edirsən. O dərk edilmişdən sonra artıq hər şey yerinə oturur və bir dəfə də bunun arasına Azərbaycana gedib qayıtmaq düşsə, onu daha da 100% dərk edirsən ki... Əminsən artıq niyə buradasın? Eynən, yəni yox, qərarım düzgündür. Yəni, mən qınayacaqlar, Azərbaycandakilər bilirəm. Amma, yəni, xaşəm, hamınız bura gəlin, eyni şey edirsiniz. Yəni, mən qınamayın. Təəssüf ki, bu bir reallıqdır. Yəni, hər yerin pis və yaxşı cəhətləri var, amma o sakitçilik mənim üçün, mənə görə yəni puldan daha vacib şeylər var. Məsələn, mənə bəzən təklif verirlər, 2-3 qat maaş verirsə gedərsən mi? Mən konkret olaraq yox deyirəm. Yəni, bu mənim həyatımın maaşı önəmsəməkdir və yaxud da anlamına gəlmir. Təbii ki, də hamımız pul üçün çalışırıq. Amma mənə görə şəxsi azadlığım puldan daha vacibdir. Kiməsə görə bu fərqli ola bilər. Və yaxud da bəlkə oğlanlardırsa, bu onlara daha da biraz çox problem olmaya bilər. Çünki Azərbaycanda oğlanların o qədər də bizim qədər arasından çox dərdi yoxdur ki, onların da var. Oğlanlar bunu bəyənmək. Yəni, ən azından bizim qədər deyil. Yəni. Qadınlara bizim cəmiyyətdə daha bir baskı, ekstra bir baskı var. Oğlanlara, özəliklə evlənəndən sonra oğlanlara o qədər də baskı olması da qadınlara daha çox fazla. Bu reallıqdır. Yəni. İstəməzdim belə olsun. Bunu qəbul edin. İstəməzdim belə olsun. Amma mən şəxsən
sonuncu dəfə gedəndə mən dostlarıma da deyirəm ki, artıq biz burada bəzi şeyləri unutmuşuq və bunu o qədər normal qəbul eləmişik ki, biz o gedəndə sənin normalın budur artıq. Aynen, ora gedəndə artıq bizə çox qeyri-adi gəlir və dilləndirəndə də çox şey olursan. Onda yəni, da o Avropadan gəlmiş qıcıq olursan. Bəsdir, yaxşı. Buradan çıxsa. Ona görə çox dilləndirmək istəmirsən, amma mən məsələn, mən burada başı üstə də gəlsəm və yaxud da iməkləyərək də gəlsəm, yəni dönüb mənə baxan olmayacaq. Yəni həqiqətən bu reallıqdır. Və yaxud da küçədə mahnı da oxusam, normal da yerisəm, fərq yoxdur yəni. İnsanlar baxmır çünki mən burada heç kiməm, yəni heç kim üçün. Yəni mən Yəni, insanlar üçün belə demək olar ki, heç kiməm də. Yəni, onlara niyə maraqlıdır ki, mən küçədə mahnı oxuyam və yaxud da. Biz artıq bunu normal qəbul eləmişik və kimsə baxanda belə niyə baxdı moduna keçirik. Amma orada yaşayanda artıq hiss edirəm ki, bunun mənlə nə əlaqəsi yoxdur ya da səndə. Ümumiyyətlə, insanlarda bu funksiya var. Baxmaq, süzmək. Mm-hmm. Və mənim bu inanılmaz narahat edirdi. Çox Azərbaycanda olan. Azərbaycanda olan. Aynen. Yəni, hətta onu deyim, güləsən amma şöyle tək çıxanda belə narahat olurdum. Ha, o dərəcə. Yəni, mənə söhbət baxmaqların əlaqəli deyil. Hamı bir-birinə baxır. Aha. Yəni, istəmişsiniz də, bu bir funksiya. Dayanırlar yəni. Bu bir funksiya olur, süzürlər. Süzürlər. Və mən özümü sanki nəsə bir səhv bir şey eləmiş kimi hiss eləyirdim. Harası açıq qalır. Nəsə var sanki məndə, belə nə olur kimi. Ki, ora gedəndə də hətta mən belə sevmirəm olmadığım insan halına bilməyi. Amma yenə də ora gedəndə çalışırım. Diqqət edeyim. Amma yenə də bu heç bir şey yaramırdı. Ya artıq o yəni dəyişmisən. Yəni bunu nə qədər desək də bu dəyişmiş həqiqətən. Ya ora gedəndə artıq o hiss olunur. O elə bir ora bir rəngdir, sən başqa bir rəngsən. Ora Aynen. gedəndə o rəng hiss Aynen. olunur. Və mən hətta yolda keçəndə mən Azərbaycanda yaşayanda da sevmirdim bunu. Amma artıq bir növ onun parçasısan. Yol hərəkəti qaydalarını mən həmişə piyada keçidindən keçməyi, qırmızını gözləmək ki, bu dostlarla və yaxud da kimsə yaxın insanlarla bir yerdə olanda baxıram ki, yəni mən dilimə gətirib gözləyək işığı desəm bəsdir. Ya oradan gəldim, sən özünü göstərmə, olur. Bura Azərbaycandır. Və artıq bildiyin doğrudan utanırsan demək. Yəni sən səhv çıxacaqsan, bu sənin doğrundan utanırsan bu demək. Ona görə sakit durmaq məcburiyyətində hiss edirsiniz. Halbuki bu normalda belə olmamalıdır. Amma bu kimi şeylər mənə görə, mən düşünürəm ki, puldan daha önəmlidir. Yəni, mən özümü aid hiss edə bilmirəm və rahat hiss edə bilmirəm. Bilmirəm, yəni, bəlkə də burada olan başqa insanlar ilə düşünür ki, o, yəni, yenə də qayıtmaq lazım yerinə üçün, amma... Öndə elə aid, tam aidlik sualında. Bura özünü aid hiss eləyirsən, burada bir başqa millətdən olduğun anlar olub, yəni elə, elə bir şey hiss eləmirsən. Yəni, irqçiliklə qarşılaşmışsan belə deyil. Yəni, mən düşünürəm ki, ümumiyyətlə, bir ölkədə yaşayırsansa, birinci növbədə oranın dilini bilməlisən. Məsələn, mən buranın dilini yəni, çox az bilirəm, çox az. Yəni, marketdə, restoranda çalışıram, danışıram. Amma əgər ki, çox az bilirsənsə, mən düşünürəm ki, haqqı var mənə desin ki, mənim ölkəmdə işləyib, yaşayırsansa, niyə bilmirsən? Yəni, mənə niyə dilimi bilmirsən desəm, mən ona nəsə demək haqqını görmürəm özümdə. Çünki, okey, mən burada işləsəm də vergimi verirəm, dövlətə də bir növ dəstəyəm. Amma, yəni, hər variantda mən bu dövlətdə yaşayıram. Onlar məcbur deyil məndən ingilisində danışsınlar. Danışırlar, bu çox xoş, amma məcbur deyillər, yəni. Ona görə düşünürəm ki, bəzən, hətta mən fikir verirəm ki, bəzi insanlarla polyak dilində danışmağa cəhd edəndə, hansı ki, mənə baxanda polyak olmadığımı hiss edirlər və mənim polyak dilində danışmağa cəhd elədiyimi görəndə mənə ekstra daha yumuşaq və daha güləriz qarşılayırlar. Yəni, onları bu mövzuda başa düşürəm. Təbii ki, bəzi mövzularda olur, əsəbləşirəm ya da necə deyim, incinirəm. Amma bu çox az olub, açığını desəm. Yəni, belə bir halla qarşılaşmamışam. Mənim həmişə qarşıma yaxşı insanlar çıxır. Yəni, ən azından çox vaxt qane olmuşam. Və düşünürəm ki, mən ümumiyyətlə getdiyim hər yerdə, əgər mənim rahatlığım varsa, mənim əgər azadlığım varsa,
Yəni mən heç kimə görə yaşamıramsa və ya da heç kim mənim şəxsi işlərimə qarışmırsa, getdiyim hər yerdə xoşbəxt olaram. Yəni mənim üçün ölkə fərqi yoxdur. Yəni təmiz olsun, sakit olsun, çox belə təhlükəli olmasın. Qalan hər variantda yaşayaram yəni. Ki ona görə Polşa mənim üçün hal-hazırda yaxşıdır. Hal-hazırda özümü aid hiss edirəm, özümü rahat, xoşbəxt, təhlükəsiz hiss edirəm yəni. Tamam, bir zaman. Bu mənə də çox gəlir, yəni ki, biz ora gəlsək iş tapa bilərikmi? Ora gəlmək xərclər necədir? Evlər necədir? Yəni bu haqda nə deyə bilərsən? İş tapa bilərlər məyəcək? Mənə dəhşət gəlir bu sual. Hətta istəyirdim ki, bir ümumi video çəkim insanlara göndərim. Çünki hər sual verənə ayrı-ayrı bunu izah eləmək çox çətindir. Eyni sual olur çünki. Çox çətindir. Çünki sual çox uzun belə mövzusu aparır. Ona görə indiki vəziyyətdən danışsam, düzün desəm, əvvəlki kimi deyil vəziyyət. Yəni, özün də bilirsən. İş tapmaq olsun, və yaxud da kuryer işlər olsun, taksi işlər olsun, əvvəlki kimi deyil. Hətta mən tanıyıram, son bir il ərzində gələn nə qədər tanışlarım geri döndülər ki, yox, bizik deyil. Yəni, çünki gözlənilənlə qarşılaşdıqlar fərqlidir. Burada biraz mənim də günahım var. Bəlkə sənin də günahın var. Kameralar! Burada mənim çox günahım var. Çünki mən çox paylaşıram belə şeyləri, mənim gəzdiyimi, əyləndiyimi. Təbii ki, də bunları eləyirəm, yəni, ağlamaq istəmirəm burada. Amma bu nöqtəyə gəlib çatana kimi çox çətin prosesdən keçmişəm. Yəni, burada bəzən heç danışa da bilmirəm. Yəni, həqiqətən bəzən o maddi mənəvi çox sıxıntılar olub. Amma mən hətta xatırlayıram, bura gəldiyim dövrdə 2 il mən səyahət eləyə bilməmişəm. Bir il içində maddiyatdır və yaxud da başqa səbəblərdir. Sonra mən karta pabutan gözləmişəm ki, indi də çox uzun çəkir. Bir il gözləmişəm hər iki alışımda. Ona görə, yəni, hal-hazırda mən çox səyahət eləyə bilirəmsə, bu mənim 2 ilimə mal olub. Yəni, o dönəmlərdə də çox əziyyətli olub. Yəni, insanlar gözlədikləri şeyi görmürlər gələndə. Çünki gözlədikləri şey olmayacaq, yəni, ilk gələn kimi. Yəni, əgər ki, ailədən belə tam maddi şəkildə dəstək ala bilərlərsə, bəlkə. Amma mən düşünürəm ki, ümumiyyətlə, bura gəlməmişdən əvvəl insan beynində onu düşünməlidir ki, çox istəyirəm mi? Çünki mən düşünürəm ki, çox istəyən insan burada gəlib bu çətinliklərə göz yumub, axırda nəticəsini əldə edəndə rahat otura bilər. Amma əgər o qədər çox istəmirsənsə, kiminsə həyatına baxıb, bu gözəl yaşayır, mən də gedim yaşayım. Biraz sən qısqanaram, biraz özəntik kimi gəlirsənsə, o biraz çətin olacaq. Ya da ki, yəni, o eləyirsən, mən də gedim eləyərəm. Düşünürsənsə, onda qala bilməyəcəksən. Çünki o qədər çox şeylə qarşılaşırsan ki, yəni bunlar üçün çox istəyin olmalıdır içində, çox arzun olmalıdır içində ki, sən bu qarşılaşdığın şeylərə, olsun bu yolu mən seçmişəm, çox istəyirəm, razı gəlim. Qoy, axıra kim gedim, bunu da eləyim deyə bilərsən. Yoxsa birinci dəfədən, yox, mənlik deyirəm. Qayıdıram. Çünki bir şey başa düşmədilər. Azərbaycanda, məsələn, öz dilini bildiyimiz, orada doğulduğumuz bir ölkədir. Orada iş tapmaq belə çətindir. Bir də gəlirsən tamamilə başqa bir ölkəyə, sənə dişi, təksən, yəni dilini bilmirsən, yəni bütün bunları nəzərə alın. Burada indi ağlamaq kimi çıxmasın, itan demişkən. Amma həm mənfi, həm müsbət tərəflər var. Sadəcə sırf mənfiyə baxıb, müsbətə baxıb gəlmək düzgün deyil. Düzdür. Yəni siz Instagramda mənim və yaxud Firuzənin və yaxud digərlərinin paylaşdığı postlara görə qərar almayın. Qərar almayın. Mütləq yaxşı ölçün, biçin, gəlin. Hətta mənə sual verin, necə getdin? Mən gələndə çıxan xərclərimi deyirəm. Deyirəm ki, onu ikiyə vur indi hesabla gəl. Eyni ilə. Mənə deyirlər ki, necə yəni? Yəni o çox böyük məbləğdir. Deyirəm ki, bilirəm, amma reallıq budur. Universitet, çünki bura gəlirsənsə, əgər işləyəcəksənsə, yəni iş icazəsini universitet verir ki. Bunda bir 2025 artıq bizə pis gəlir biraz. Eyni ilə. Yəni, universitetdə oxumalısan, universitetdə başvurmalısan, illiyi ödəməlisən, viza sənədlərini həll eləməlisən, gələndən sonra ev tutmalısan, kimi-kimi xərcləri ən azından gələndə bir ay, iki aylıq sənin bir büdcən olmalıdır. Və bunlar hamısını hesablayanda çox böyük bir məbləğ gəlir. Çox hansı ki, Azərbaycan üçün bu böyük bir məbləğ. Mən də gələndə mənim üçün çox böyük bir məbləğ idi. Ona görə biraz görürəm ki, məyus olurlar, belə pis olurlar ki, o necə?
Amma yəni istəyən, çox istəyən məncə bir təhər həll eləyə bilər, amma gələndən sonrası da var buna. Onu da düşünmək. O gətirdiyiniz, o xərclədiyiniz məbləği də çıxartmaq haradasa bir, gələ onda yaşamayasan, 2-3 ilə çıxartmaq olar. Düzdür. Bəs fidan bir qadın olaraq Qoşadakı həyatın və Azərbaycandakı həyatın müqayisəsi. Sən Azərbaycanda evli qalmamısan. Yox, evli qalmamışam. Yəni, Azərbaycana Polşaya gələndən sonra 2 dəfə getmişəm. 2 gedişimdə də elə danışmaq istəyirəm ki, mənə çox daşqalaq eləməsin. Əslində, hamı fərqindədir, amma kimsə eşidəndə o bir misal var, onu çəkmək istəmirəm, elə deyirlər. Amma mən düşünürəm ki, Azərbaycanda biraz çətindir. Biraz çox çətindir. Ən azından mənə görə çətindir. Əvvəllər düşünürdüm ki, çox belə azadlıq qışqırmayan qadınlar deyirdi ki, yaşayırıq da. Amma artıq görürəm ki, onlar da dilə gəlirlər. Yəni, çünki insanlar get-gedə daha da çox şəxsi həyata, müdaxilələrə başlayıblar. Daha çox belə yəni sanki bütün ölkə bütün ailəni yönəldir. Heç kəsin şəxsi istəyi, şəxsi fikri reallaşmır kimi gəlir. Təbii ki, bu hamıya aid eləmirəm. Kimisi vecinə almır. Amma ümumi gördüyüm mənzərəyə görə, yəni artıq mənim doğrularımla heç üst-üstə düşmür. Yəni, ola bilər ki, kimlərsə üçün çox rahat ola bilər. Kimlərsə üçün bu qayda qanun okey qəbul olunur və yaxsa kimlərsə ümumiyyətlə bunu nəzərə almır, yaşayıb bilir. Amma mən düşünürəm ki, yəni, mən artıq, mən hətta bir müddət də gedəndə əziyyət çəkirəm. Əziyyət eləyirlər mənə. Ona görə ailəmin bura gəlməyə mənə daha çox səhvələyir. Şərləri gözləyirəm. Çox üzr istəyirəm. Ölkəni sevirəm, insanlarını da sevirəm. Amma ayrı-ayrılıqda, bir araya gələndə o da... Çox çətin vəziyyət. Bizim cəmiyyətində, yəni cəmiyyət olaraq artıq dedin, yəni çox da sevmədiyin şeylər var. Amma polyak cəmiyyəti necə uzaqdan, yəni Azərbaycandan gəlmiş biri olaraq, bayaqdakı burada yaşayan biri olaraq, necə dəyərləndirirsin? Mən şəhəm Azərbaycanlıların çox yaxşı tərəfləri deyib gülən, mehriban, şən, əylənən olmaqlarıdır. Çünki biz belə yetişmişik, belə böyümüşük və biz həmişə ətrafımızda gülən insan istəyirik. Paraklar biraz soyuqdular, biraz yox, çox soyuqdular. Çox soyuqdular. Yəni, mən sadəcə onların yəni, alkohol qəbul edəndən sonra əvvəlini yəni, çox böyük müqayisə edə bilərim, çox böyük fərq var. Yəni, içki içəndən sonra, biraz kefləri açılandan sonra çox gözəl deyib gülüb əylənən insanlar olur, hansı ki dünyadan zövq alırlar. Amma səhər ayıq başla gələndə insana salam belə vermir bəzən. Tanıya bilmirəm. Bundan deyib güldüyün adam. Eynən, tanıya bilmirəm. Və o biraz məni bəzən narahat edir. Narahat eləmir də, sanki ətrafımda çox gülən insan görsəm daha xoş olar. Onlar gülmür. Çox düzdürlər, çox qayda qanunları və sanki... Çox bürokratik yaşayırlar. Eynən. Sənətlər bürokratik bir ölkədə, amma özləri də bürokratik yaşayır. Eynən. Ona görə biraz bu tərəflər məni narahat eləmir də, yəni gül məsələr də olar. Mənim işimə qarışmasınlar, mən narahat eləməsinlər, gül məsələr də olar. Amma biraz güzələr tanışırlardı sanki. Amma günəş görmürlər ağa, yəni gözlümlər ama artıq günəş getdi yəni. Məsələn, palyaqların çox sevdiyim cahəti dəhşət heyvanı sevər olmaq var idi. Yəni, demək olar ki, hər ailənin iti var, pişiyi var, çox gözəl də qayğı göstərirlər. Yəni, bu tərəfini çox sevirəm. Yəni, Azərbaycana da... Artıq yaranır, yeni-yeni yaranır. Qəşək bir şeydir yəni. Hər şeydən sonra Azərbaycansın, darxırsan bəs. Yenə bir qınaq iz qalır. Yəni, açıqım desəm, darıxmıram. Amma mən ümumiyyətlə darxan bir insan deyiləm, yəni ondan da ola bilər. Çünki mən düşünürəm ki, insanların Azərbaycanla darıxmaq səbəbləri var. Birincisi, ailədir ən böyük səbəb ki, mənim ailəm məni ziyarət eləməyə gəlirlər bura. İldə bir dəfə... Bəzən iki dəfə, yəni əlimizdən gələn qədər, eynən. Ailəmi gördüyümə görə o hiss gedir. İkincisi, məncə darıxma səbəbləri yeməklərdir insanların. Ki, dediyim kimi, yemək bişirməyi çox sevdiyim üçün. Yəni, ağlınıza gələn bütün yeməklər, burada rahat ərzaqlar, Türk marketi, Hindistan marketi, Gürcü marketi, hər yerdən tapıb rahat eləyə bilirik evdə.
o səbəbim də getdi. Biraz hava mövzusu var ki, isti. Çünki burada heç vaxt elə isti olmur. O da isti ölkələrə səyahət edə bilərsə. Ona görə səbəblərimi açıqlayıram, yəni niyəsini. Çünki hamının bir səbəbi var, yəni. Ola bilər kimsə küçəsi üçün darıxar. Məndə o yoxdur. Yəni açığın desəm yox. Yalan danışmaq istəmirəm. Sorry. Bəs Bakıya ilk dəfə, son dəfə nə vaxt getmişdin? May ayında. Onda çox bay. Sən onda bildim ki, sən əsəbləşdirmişdilər bayaq. Yormuşdular. Yormuşdular. Mən mental olaraq. Mən 46 kilo qayıtdım oradan. Oh, wow. Və mənə bir sənə necə mobbinglər var idi. Sən nə günə düşmüsən? Niyə bu gündə sənə? Sən nə xəstəliyim, nə problemin var kimi, yəni sanki arıq olmaq öz istəyim deyilmiş kimi. Mən 20 kilodan artıq çək atmışam. Amma yəni onun xəstəliyi nə yəni, poşənə əlaqəsi yoxdur, əziz insana. Yəni şəxsi istəyim olub atmışam və çox səbəb var idi, yəni çox yoruldum həqiqətən. Taksi şoföründən tut, qonşuya qovma, qonşu bir anda kameranı unutdum. Buralarda. Ama doğrular da idi sende. Koy ev aşağı, orasını da koy. Görsünler. Instagram'da story koymuştum ki bir de gelmiyor cevap sana. Və yaxud da mən gələndən sonra ümumiyyətləmə, mənə komment bildirməyin. Yəni... Amma bir də bizdə o var, məsələn, bir insan qarşındakı bir insan üçün şərh bildirmə ehtiyacı duyur. Çox rahat, çox rahat. Və özündə o haqqı görür. Haqqı görür, eynən, çox rahat. Yəni, məsələn, məncə orada sərhədlərimiz yoxdur. Bizdə biraz, Polşada onu deyim ki, bürokratik yaşasalar da bunların bir sərhədi var. Yəni, o sərhədlər açıq bir şəkildədir. Amma bizdə o yoxdur. Yəni, dümdüz kim gəldi, gecir. Çünki yox deyən olmuyor. Aha, sərhədlər qoyan olmuyor. Mən bəzən xoşuma gəlməyən bir komment olanda nəsə demək istəyirəm, amma yaxınlarımdan mənim iş yoldaşımdır, problem yaratma, mənim qonşumdur, problem yaratma kimi kommentlər eşitirəm və ona görə yəni, mən çıxıb gələcəm, sonra kimsə baş ağrımasın deyə. Məcbur, halbuki yəni, mən bunu eləməməliyəm, amma mən də edirəm. O da yorur insanı təbii ki. Bəzən artıq dolanda kommentimi bitirəm və yaxud da sonradan gəlib Instagramda monitor arxası şir, yazıram, kim üstünə götürər, götürər. Əylənib deyib, gülüb, vaxt keçirmək ən gözəlidir. Çünki gedirsən ora... Bir müddət getmirsən, yaxınlarını görürsən, yemək istədiyin yeməkləri yiyirsən, əylənib, dincəlib, qayıtmaq istəyirsən. Amma təəssüf ki, belə olunur. Zülüm eləyirlər adama. Çox qaçıqaç olur, probka çox olur, probka məni məhv elədi. İstəmsiz kommentlər olur qıraqdan. Azərbaycana gedirsən, sən mütləq həkim diş. Ona görə də o qədər çox qaça-qaça olur ki, həzz ala bilmirsən. Dincəlmək üçün mən heç xatırlamıram sırf dincəlmək üçün. Dincəlmək üçün mən də xatırlamıram ona gecə. Çünki ora qaydandan sonra da bir başqa tətilə ehtiyac edir. Bunu bizə bu şəhərləri... Bunlar nə danışır? Mən xatırlayıram ki, məsələn, əvvəllər hansı... Yəni, yaxşı vəzifədə işləyən dostlarım hansı ki, yaxşı maaşlılar və yaxud da yəni vəziyyətlərindən rahatdırlar, belə deyim. Əvvəllər, yəni, onlar ümumiyyətlə xarici adı çəkmirdilər. Amma artıq görürəm ki, yaxşı maaş alsalar, statuslar yaxşı olmağına baxmayaraq belə artıq mənə suallar gəlir, necə gələ bilərəm kimi. Artıq vəziyyətin nə qədər çətin olduğunu oradan anlaya bilirəm ki, sən də bu sualı verdinsə. Demək ki, biraz vəziyyət sənə də çətindir. Vəziyyət sənə də çətindir. Gələcək planların nədir? Polşada qalmaq, yoxsa başqa ölkə? Azərbaycana dönmək? Yoxdur. Mən gələcək planım arasında universitet bitirmək. Bəl 5 ildə bu planı saxlayıram. 4 il sayı yox. Özümü andırsın etəliyəm. 4 ildə bu planı sürdürürəm. Ümid edirəm ki, bu planı bitirərəm. Ki, bayaq Firuzə ilə də danışdıq ki,
2025'dən belə bir qərar çıxartmaq istəyir Polşa ki, hal-hazırda bizim iş icazəmizi universitetdə full time tələbə olmağımız verir. Yaşama icazəmizi də vizamız və yaxud da kartopabutamız verir. Və 2025'dən etibarən artıq iş icazəsini tələbə statusu verməyəcək deyirlər. Ona görə də tez şəkildə diplom almaq lazımdır. Və yeni gələnlər üçün bu biraz pis xəbərdir. Ümid edirəm ki, başqa alternativ yollar taparlar, amma hələ ki heç bir məlumatımız yoxdur, sadəcə bunu eşitmişik. Hal-hazır Polşada xoşbəxtəm, amma başqa variantları da təbii ki dəyərləndirməyi düşünürəm beynimdə. Amma heç bir fikrim yoxdur, çünki universitet hal-hazırda məni biraz əlq olunmalıdır. Sən indi hansı halda işləyirsən və biraz bizə iş həyatından ol. Hal-hazırda Amerika şirkətidir, Real Estate şirkətidir, CBRE. Orada accountant olaraq işləyirəm. Yəni iş həyatım yaxşıdır, amma ofisim Varşavadadır. Normalda mən remote olaraq başlamışdım, amma artıq həftədə bir dəfə getməliyəm. Uzun müddət orada işlədiyim üçün alternativ yol tapıb ayda bir dəfə gedirəm. Amma təbii ki yorucudur biraz. Çünki biz Polşaya ilk gələn vaxtlarda demək olar ki hamı remote işləyirdi pandemiyaya görə. Hamı istədiyi şəhərdə yaşayırdı, ucuz tapdığı evdə qalırdı, çünki ofisə getmirdi. Amma artıq yavaş-yavaş ofislər açıldığına görə insanlar köçməyə başladılar. Mən 4 ildir Qdanskdayam, köçməmişəm. Amma ofisim Varşavadadır, çünki yoldaşım Qdanskda işləyir və biz bunu bölüşdürməyə qərar vermişik. İş həyatım yaxşıdır, iş mühitim yaxşıdır, razıyam ki, bundan əvvəl 2 fərqli şirkətdə işləmişəm. Şikayət eləməyəcəm, amma bura onların daha yaxşı olduğuna görə. Mənfiləri müsbətləri nədir ki səndə? Mən düşünürəm ki, mənfiləri bəzi şirkətlər var ki, çox böyük şirkətlərdir, özənin prestiji var və sən onlar üçün çox da vacib bir dəyərdə sahib deyilsin. Əsən düşünürlər ki, sən yoxsan başqa işçi var və mən LinkedIn-də bir iş paylaşsam, mənə yüzlərlə başvuru olacaq. Sən olmasan başqası olar. Eynən. Yəni artıq mənə belə bir növ onu göstərməyə çalışırlar ki, yəni sən də hamıdan birisən. Bəzi şirkətlərin bu prinsipləri var. Amma bəzi şirkətlər var ki, insanı qazanmağa çalışırlar. Əgər sualın varsa, mütləq sənin üçün can atırlar, problemin varsa, bunu həll eləməyə çalışırlar. Bu əslində şirkətdən əlavə timə görə də dəyişir, amma şirkətin də bir prinsipi olur yəni buna görə. Ona görə hal-hazırda olduğum məkanda, işlədiyim yerdə bu kimi problemlərlə qarşılaşmıram. Ona görə özümü daha rahat və safe hiss edirəm. Yəni düşünürəm ki, o yaxşıdır. Bəs hansı üstünlükləri var işin? Üstünlükləri normal əgər 20 və ya 26 gün ərzində dəyişir iş icazələriniz. Hansı ki, əgər sənin keçmiş təcrübən 10 ili keçirsə, ki bu bakalavrda, magistrda oxuduğun təhsillərlə sayılır. Yəni 26 gün verirlər sənə. İstədiyin vaxt icazəni ala bilirsən. Əgər artıq işləmirsənsə, yəni 8 saat iş saatıdır və ya əgər artıq işləmirsənsə, yarım saat, 1 saat, 40 dəqiqə, 2 saat bunu sistemdə qeyd edirsən, bunun üçün 2 qat pulunu alırsan. Xəstəsənsə, istədiyin vaxt, yəni mən özümü pis hiss edirəm, mental olaraq yaxşı deyiləm, keyfim yoxdur, bugün işləmək istəmirəm. Yəni, kimi belə özünü yaxşı hiss eləməsən. Heç vaxt haqqı yoxdur ki, sənə kimsə yox işləməlisən desin. Təbii ki, deyə bilən menecərlər var, amma əgər sən şikayət eləsən, onlar üçün yaxşı deyil. Bəs sən siklif götürürsən onda, yoxsa? Eynən. Yəni, mən xəstə olduğumu bildirirəm, o gün işləmirəm. 3 gün içində xəstəlik kağızını götürə bilərəm. Sadəcə həkimə zəng eləyirəm, xəstə olduğumu bildirirəm, səbəbini deyirəm. Əgər lazımsa müalicə olunuram, lazım deyilsə, sadəcə mənim üçün özü düşünür, 3 gün, 5 gün nə qədər lazım olsa xəstəliyi şirkətə avtomatik sistemə 30 durur və o müddətdə normalda 100% yox, günün 80% maaşını alıram. Multisport kart verir ki, mənim üçün ən böyük şeydir o. Möhtəşəm bir şeydir. Mən onu çox istifadə edirəm. Demək olar ki, bütün idman növlərinə, hamısına %99 ödənişsiz gedirəm, bəzilərinin bir neçə faizini ödəyirəm və çox söyləyəm, çox yararlıdır. İnşuransı var, hansı ki yüksək məbləğdirsə dişə qədər təmin edir, amma sənin seçdiyin paketdən asılıdır. Kompüteridir, naushniki, mausu, istəsən böyük monitor evdə işləmək üçün. Mən düşünürəm ki, lazım olan bütün tərəfləri var.
Şu bir işini xoşbaxt tutmaq üçün hər şey edir. Amma siz də işləməlisiniz. Bəli, onu biz də işləməliyik. Yəni, çünki bəzən o qədər böyük məbləğlərlə işləyirəm ki, bu məbləği mənim əlimə niyə veriblər deyə bir düşünürəm arada. Amma o qorxduğun an olur, həqiqətən stresli oldu. Nəsə bir səhv eləyərəm. Bir səhv elədiyin anda nə olur yəni? Əslində, səhv deyil də, məsələn, mənim hər ödədiyim məbləğ saniyə üçün də hesaba oturmur. Çünki məndən sonra nə qədər çək eləyən aprovurlar var. Amma ola bilər insanıq, yəni aprovurlar da bəzən səhv yoxlaya bilər ki, o zamanda təbii ki, artıq yuxarılara qədər söhbət gelir. Təbii ki, hər şeyin həlli var, ucunda ölüm yoxdur, itim yoxdur, amma yəni bəzən stresli hallar olur. Əsasən Shell-də işləyəndə qazı ödəyirdim və çox böyük milyardlarla oynayırdım və saniyə deadline-ları var idi ki, qaçırmaq olmaz, hədsiz çox stresli idim. Dəhşətli dərəcədə qorxurdum, özümü çox pis hiss edirdim və bu sayədə ilk təcrübəm oradaydı. Yəni, nə edəcəyimi bilmirdim, hər an mesaj gələr, nəsə olar deyə ürəyim ağzımda yaşırdım. Yəni, bu o dönəm 10 ay içində, yəni həyatımın ən çətin, ən stresli dönəmi olub, yəni unuda bilmirəm hələ də. Yəni, bəzən özümə niyə belə zülm eləmişəm deyə də düşünürəm açıqında isəm, amma yəni o an nə olduğunun fərqində olmuşsam, yəni çünki bəzən buna məcbursan kimi sevirsən, amma təbii ki, deyilsən. Amma yəni çox-çox bərbat dərəcədə stresli dönəmlərim idi. Yəni, oynadığım rəqəmlər, işlədiyim insanlar və çox qatı şəkildə yəni, ödəmələri izləyirdilər. Xayşəm, komment yazanda biraz insaflı. Mən də bir ananın qızıyam. Hamınızın içində olanları mən dedim. Günahkar hesab edəm. Bəncə də səsli şəkildə onu dilə gətirmək çox da asan deyil. Bəli. O zaman çox sağ ol Fidan. Təşəkkür edirəm, məni dinlədiyin üçün. Çox sağ ol. Vaxtını ayırdığın üçün. Təşəkkür edirəm. Sənə uğurlar həyatında. İnşallah üniversitetə də bitirəsən. Buna böyük bir amin. Amin. Təşəkkür edirəm, çox sağ ol. Hələlik.